Mütaliələrdən çıxışlar edərək gələcək olan 12-ci imamımız Həzrəti Məhdi sahibə zaman ağamızın olmadığı dövrdə bizim vəzifələrimiz nədir adlı mövzu hazırladıq. Şiələrin imamın qeyb dövründə məsuliyyət daşıdığı bütün vəzifələrin izahı bu çərçivədə geniş olduğu üçün biz bugün ən mühüm vəzifələrdən bəzilərini qeyd edəcəyik. İlk olan Allahı və zəmanənin imamını tanımaqdır. Hər bir intizarda olan şiənin qarşısında duran birinci və ən mühüm vəzifə Allahı və onun bizlərə hakim etdiyi imamın müqəddəs varlığı və onun dövrünün nüfuzu haqqında elm əldə etməkdir. Daha doğrusu desək, onun barəsində mərifətə çatmaqdır. Bu məsələ o qədər mühümdür ki, şiə və sünni mənbələrində sevimli İslam peyğəmbərindən və məsum imamlardan nəql etdikləri bir çox rəvayətlərdə belə buyurulur. Hər kim ölsə və zəmanəsinin imamını tanımasa, cahilin ölümü kimi ölmüşdür. Yəni, Allahını, dinini tanımayan bir insan kimi dünyadan köçmüşdür. Başqa bir hədisdə İmam Baqir əleyhissalam buyurur ki, hər kəs öz zəmanə imamını tanıyaraq ölərsə, imamın xeyməsində onunla birlikdə olmuş şəxs kimidir. Yəni, imamını tanısa, o imamın yanında özünə yer alacaqdır. Və bunu hər kəs dərk edir ki, imamı tanımaq xüsusiyyəti nə ki dünyada, həmçinin axirətdə hər bir insanın əlindən tutub ona dayaq olacaqdır. Axirət həmin yerdir ki, insanın ən əzizləri belə uzaq duracaqdır. Amma Allahın məsum bəndələrindən olan, onlara mərifət tapdığımız imamlar bizim əlimizdən tutacaqlar. Demək, bizim ilk vəzifəmiz zəmanəmizin imamını yaxşıca tanımaqdır. İkincisi, pis xüsusiyyətdən çəkinmək və yaxşı xüsusiyyətlərə sahib olmaqdır. Hər bir şiənin məsuliyyət daşıdığı digər mühüm vəzifə pis xüsusiyyətlərindən özünü uzaqlaşdırmaq və gözəl əxlaqla bəzənməyidir. İmam Sadiqdən nəql olunan bir rəvayətdə deyilir. Hər kim Həzrəti Qaimin, yəni İmam Zaman ağanın köməkçilərindən olmaq istəyirsə, onun intizarını çəksin və eyni zamanda onu gözləyərkən həm təqvalı və həm gözəl əxlaqlı davransın. Qeyd edək ki, biz yalnız o zaman özümüzü salih imam ardıcılı kimi intizarda hesab edə bilərik ki, onun istədiyi bir yol və metodu şəxsi və ictimai həyatımızda həyata keçirək, onun xoşuna gəldiyi biri olar. Buna görədir ki, nüdbə duasında belə dua edirik. Allahım, bizə onun, yəni imamın haqqını yerinə yetirməyə kömək et və ona tabe olmağa, müxalifətindən uzaq olmağa çalışdır və onun bizdən razı olmağını bizə nəsib et. Burada sual yarana bilər ki, İmam Zamanın bizdən nə istədiyini və nəyi bəyəndiyini necə başa düşə bilərik? Bu suala cavab olaraq iki məqamı xatırlatmaq olar. Birincisi, biz inanırıq və yaxşı bilirik ki, bütün imamlar məsumdur. Allahın kitabının təfsirçisi və Allah Rəsulunun sünnəsinin davamçılarıdır. Və İmam Zamanın razılığı da Allahın kitabında və ya Rəsulullahın və digər məsum imamların kəlamlarında qeyd olunanlardan başqa bir şey ola bilməz. Yəni, kimsə Quranda və məsumların hədislərində buyurulan bütün vəzifələri və göstərişləri yerinə yetirərsə, bu iki ilahi mənbədə olan bütün pisliklərdən çəkinib, yaxşılıqları edərsə, o, əsrin imamının razılığını lazım olduğu kimi ala bildiyi mənasına gəlir. O, bizdən elə bunları istəyir. Odur ki, İmam Zamanın hansı rəftar və danışıqdan razı qaldığını, hansı rəftar və danışıqdan narazı olduğunu illa da onun öz dilindən eşitməyimizə belə ehtiyac yoxdur. Digər cəhətdən isə İmam Zamanın elə özünün dediyi sözlərdə də razılıq və ya narazılıq səbəblərinə işarə olunmuşdur ki, onlara diqqət edə bilərik. İmam Məhdinin kiçik qeybində dediyi və sonrasında bizə qiraət və ya digər formalarda qalmış hədislərdə, ziyarət və ya dualarda onun nəyi sevdiyi və ya sevmədiyi şeylər çox açıq şəkildə görünüb və necə davranmaq,
necə danışmaq və necə düşünmək bizə öyrədilib. Məsələn, Məfatihul Cinan kitabında İmam Zaman əleyhissalamın duasında onun sözləri belə qeyd olunur. İlahi, bizə itaat etməkdə, günahlardan çəkinməkdə, niyyətin düzgünlüyünü və təmizliyini və haramları bilməkdə uğur ver. Bizi hidayət və səbirlə izzətləndir. Dilimizi doğruluq və hikmətli sözlə sabit et. Qəlbimizi elmlə doldur və qəlbimizi haramlardan və şübhəli mallardan təmizlə. Əllərimizi zülm və oğurluqdan saxla. Gözlərimizi azğınlıq və xəyanətdən qoru. Qulaqlarımızı boş söz dinləməkdən qoru. Bunlar İmam Zaman ağanın Allahdan istədiyi dualardırsa, demək bizim də istədiklərimiz bunlar olmalıdır. Üçüncü vəzifəmiz İmam Zamanımız ilə bütün vücudumuzla birgə olmağımızdır. İmam Zaman ilə qəlb bağını qorumaq və möhkəmləndirmək və o imamla əhd beymanı daim təzələmək qeyb dövründə hər bir şiənin üzərinə düşən digər mühüm vəzifədir. Bu o deməkdir ki, Həzrət Höccəti gözləyən həqiqi insan o imamın zahiri görünməməsinə baxmayaraq, cəmiyyətdə tərk edilmiş və məsuliyyətsiz olduğunu, İmam Zaman qarşısında heç bir öhdəliyinin olmadığını heç vaxt hiss etməməlidir. Heç vaxt belə düşünməməlidir ki, hal-hazırda başımız üstə olan bir böyüyümüz yoxdur. Bu məsələ bir çox hədislərdə vurğulanmışdır ki, onlardan biri Quranın bu ayəsini göstərir. Ey iman gətirənlər, səbirli olun və başqalarını da səbrə şövq edin. Düşmən qarşısında müqavimət göstərin, sərhəddin keşiyində durun və Allahdan qorxun ki, bəlkə nicat tapdınız. Bir çox rəvayətlərdə imamlarımız öz şiələrinə, öz dövrlərinin imamı ilə beyyətlərini təzələməyi əmr etmiş və onlardan hər günün əvvəlində əhd beyman dualarını oxumalarını xahiş etmişlər. Bütün bu hallar şiələrin Allahın qüdrət və ixtiyarının ali vilayəti ilə daimi əlaqəsinin vacibliyinə dəlalət edir. Peymanın ən məşhur dualarından biri əhd duasıdır ki, İmam Sadiq əleyhissalam rəvayət edib və onun əvvəlində belə qeyd olunur. Hər kim 40 sübh bu əhdi ilə Allaha dua edərsə, bizim salih köməkçilərimizdən olar. Əgər qaim imamın zühurundan əvvəl vəfat edərsə, Allah Taala onu qaimə kömək etmək üçün yenidən qəbrindən çıxarar. Allah ona oxuduğu hər sözün sayına görə 1000 yaxşılıq verər və ondan 1000 pisliyi uzaqlaşdırar. O əhd duasının bir hissəsi isə belədir. İlahi, bu günün səhəri və ömrümün sonuna qədər onunla bağladığım əhd və beyyəti təzələyirəm ki, heç vaxt o beyyətdən dönməyəcəyəm və ona sadiq qalacağam. Allahım, məni Həzrətinin köməkçilərindən və onun müqəddəs bildiklərinin müdafiəçilərindən, onun məqsədini yerinə yetirməyə tələsənlərdən, əmr və göstərişlərinə itaət edənlərdən, onun nəcib varlığına dəstək olanlardan, iradəsinə tabe olanlardan və onun huzurunda şəhid olanlardan qərar ver. İlahi amin. Hər kəs hər günün əvvəlində hüzur və diqqətlə intizar çəkən hər bir şiə öz imamı ilə belə bir əhd bağlasa, nə vaxtsa tənbəlliyə, zillətə, zülmə və ya haqsızlığa boyun əyərmi? O nə vaxtsa ağasının rizasını görməməzliyə vurub günah işlətməyə razı olacaqmı? Şübhəsiz ki, hər hansı bir cəmiyyətdə belə bir mədəniyyət hökm sürərsə və hər kəs yalnız öz dövrünün imamının razılığını axtararsa, o cəmiyyət heç vaxt mədəni böhran, qəriblik, ümidsizlik və çətinliklərlə yaşamaz. Şübhəsiz ki, bütün şiələr rəğbət və yoldaşlıqla beyət əlini uzadıb, öz imamına kömək etsələr və onun köməyinə şərik olsalar, çox keçməyəcək ki, Rəbbinin vəd etdiyi rahatlığını anlayacaqlar və əbədi olaraq zülm və zillətdən azad olacaqlar. İmam zamanın zühurunu tezləşdirmək üçün dua etmək o qədər mühümdür ki, İmam Sadiq əleyhissalam bu barədə deyir.
Sübh və zöhr namazından sonra İlahi, imamımızın zuhur etməsini tezləşdir desə, o qaimdən, yəni imamdan xəbər tutana qədər ölməz. Həqiqətən ölməz. Digər bir rəvayətdə də gəlib ki, kim belə dua etsə, Allah onun 60 hacətini, ehtiyacını və ya duasını yerinə yetirər. Onun 30-u dünya hacətindən, 30-u axirət hacətindən. İmam Məhdi əleyhissalamı gözləyənlər hər sübh namazından sonra, hər günün əvvəlində imkan və vaxtdan asılı olaraq ona aid olan ziyarətlərdən birini və ya elə əhd duası ilə öz imamını salamlamağı unutmamalıdır. Hər kəs öz imamını yada salmalıdır ki, o imamın xatirəsi, adı və sevgisi heç vaxt qəlblərində azalmasın. Biz bilirik, amma bu bildiyimizi dərindən dərk edə bilsək ki, Allah İmam Zaman ağamızı yollayanda bütün dünyada zülm, əzab və pisliklər bitəcək, daha çox onun gəlişi uğrunda çalışar, daha çox dua edərik. Allahumma əccil li vəlikəl fərəc.